Lahij is a highlands township on the thousand slope of the Greater Caucasus at the altitude more than 1,200 meters above the sea. Since centuries back, it has gained a glory of finest craftsman town. Bound to the outer world with a narrow pass which gets impossible in the winter period, Lahij has developed its own living cycle allowing for thorough and refined craftsmanship of the goods which are well demanded outside and easily traded in the warmer seasons. There are three featuring things about Lahij. It's a language, it's a urban settlement structure, and of course it's a famous artisan copperware. Lahij şəhəri sənayekarlıq şəhəri olubdur ki, birinci buranın coğrafi yeri elə idi ki, gediş-gəliş üçün yol olmadığına görə hər şeyi öz yerində inkişaf eləmişdi burada. O cümlədə özünün dili də burada formalaşıb. Burada adamların ən az sənət bilən iki sənəti mükəmməl bilir. Burada ən çox inkişaf eləyən mis gəlliyidir. Sonra dabbağlıqdır. Göndəri aşılamaq, dəmirçilik, qalayçılıq, ən çox qalayçılıq inkişaf edib. Sonra beləliklə elə sənəkarlıq o yox tapmasan ki, Lahijda özündə inkişaf eləməsin. Despite the threat of homogenization which modernity brings over to any part of the world, Lahij inhabitants have managed to keep the specific spirit of the town unhurried, in harmony with the nature and at the same time urban, well-structured and sophisticated. Some families hold the pride of 7-8 generations back dealing with the same craft. Historical evidence of the inventory from the year 1860 refers to 251 coppersmith workshop in Lahij. 6-7 arxa bizim böylərimiz hamısı bu işlərlə məşğul oldular. Mənim babam da bu emalatxanada işləyir. Mən də ilk yaşlarımdan dünyanı dərk eləməyə başladığım vaxtlardan başlayaraq bu misin, metalın, əlvan metalın bədii işlənməsini böyüklərimdən görmüşəm. Sonra atam mənim çox erkən rəhmətə gedib, cavancan rəhmətə gedib. Amma mən yenə o fəaliyyətimi öz əmilərimin yanında davam etdirmişəm. Əmilərimlə yenə ta orta məktəbi bitirənə qədər bu sənətlə məşğul olmuşam. Burada doğulmuşam, bu qəsəbədə. Həm də bu məhəllədə böyümüşəm. Bu dükanda çoxlu ustalar işləyir. Burada mən çoxlu ustalar görmüşəm bu dükanda. Sağlıq vaxt. Heç olmasa görməsəm, 25 nəfər usta görmüşəm burada. Burada. İndi hal-hazırda biz də onlardan öyrənmişik, atamdan öyrənmişəm. Biz 6 qardaş olmuşuq, 4 fakir ailədə. Uşaqlar, qardaşlarım hamısı misçər. Hamısı misçər. Bir babam misçər olub, bir babam dəmirçi olub. İndi biz misçəliyi seçmişik, misçəliyi indi hal-hazırda misçəliyinə məşğul olur. Mənim 49 yaşım var. Olmasa bir 40 ildir burada işləyirəm. Mən 5 ilə yaxındır əmimin yanına gəlib bu sənəti öyrənirəm və bu sənəti yaşatmaq istəyirəm. Gələrdilər, həmişə sifariş eləyərdilər. Kimsə qız köçürməli olanda, qızını nişanlayanda, tutalım toy vaxtı təyin olunanda, həmişə gəlib ustaya sifariş eləyirdi ki, mənə bir dəst cehizli qab-qacaq lazımdır. İndi
funksional əşyalar çox yox, əsasən dekorativ əşyalar daha çox gözəldir. Çünki insanlar bunu istəyirlər. 70-ci illərdə, 80-ci illərdə bu sənət birdən-birə dikçəldi. Burada istehsalat kombinatı açıldı. Burada o sənətkarlıqla məşğul olan insanların sayı artıq 60-70 nəfərə çatmışdı. İndi yenə təzədən başlayıb. Mən belə hiss eləyirəm ki, yenə dirçəlmə gedir. Çünki birinci növbədə dövlətin qayğısı, dövlət bizi bu xalq sənətkarlıq sahəsində məşğul olan insanları, məsələn, gəlir vergisindən azad edib. Çox böyük şeydir bizim üçün. Mis o qədər insan sağlamlığına xeyirli bir metaldır ki, tutalım, mis əşyanın içərisində hazırlanan xörək. Mis qabın xüsusiyyəti odur ki, mis qab həm yeməyi yaxşı bişirir, həm də isti saxlayır. Bişəndən sonra da, yerə qoyandan sonra da bir 10 dəqiqə, 15 dəqiqə isti qalır. Ən gözəl qablardan biri də mis qab. Mis qabın yeməyi dadlı çıxır. Qədimdən qalan qablarda biz müxtəlif tür xörəklər, Azərbaycanın milli xörəkləri hazırlayırıq. Bunlarda hazırlanan xörəklər çox qəşəng, çox gözəl, çox dadlı, tamlı olur. Biz də çalışırıq ki, qədimdən qalan bu bizə olan bu qablardan, mis qablardan istifadə eləyək və onu biz keçmişimizi xatırlayaq və bugünkü gün insanlara sübut eləyək. Həqiqətən də bu qablarda, bu detallarda hazırlanan yeməklər çox ləzzətli və qəşəng olur. Suyu, ən təmiz bulaq suyunu da, məsələn, deyərlər ki, axşamdan gətirib mis cüyümdə saxlamaq, səhər tezdən içmək. Bax, bunun çox böyük xeyri var. İndi, bax, son vaxtlar artıq insanlarımız yenə ona qayıtmağa başlayıblar.